Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Hazırda həbsxanada olan meyxanası Rəşad Dağlı'nın Niva markalı avtomobili satışa çıxarılıb. Axşamaz haber verir ki, bu haqda video sosial şəbəkədə yayılıb. Bildirilib ki, ifaçının qara rəngli maşını satışa çıxarılıb. Qeyd edək ki, Rəşad Dağlı qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi avtomobilində bıçaqla qətlə yetirib. Hadisə 2022-ci il noyabrın 9-unda baş verib. Rəşad Dağlıya qarşı cinayət məcəlləsinin 120.1-ci və 228.4-cü maddələri ilə ittiham irəli sürülüb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Leyla Əskərova Məmmədovanın hökmü ilə 9 il 6 ay müddətini azadlıqdan məhrum edilib. O, qətl hadisəsini törədərkən Niva markalı avtomobillə gedib.